5'de 5 bu dəfə də ən maraqlı, ən sevimli qonaqları bir araya gətirəcək. Zaur Kamalın təqdimatında sürpriz dolu məqamlar bu dəfə də ürəyinizdən xəbər verəcək. Nə oldu? Bu dəfə nömrən keçmədi. Hələ 10 gün burdayam. Deyərəm bülbülə çıx get, daha bəsdir oxudun. Dəli divanəliyi mən özümə ad edərəm. Bütün bunları əlbəttə ki, 5-də 5-də izləyə bilərsiniz.